Mustafayev Siyaset Akifoğlu 1996-cı ildə Ağdaş rayonunun Abad kəndində anadan olub. Orta məktəbi Ağdaş rayon Abad kənd Şehid Faiq Zinharov adına orta məktəbdə bitirir. Uşaq vaxtından hərbi formaya marağı olan Siyaset özünü hər zaman hərbiçi görmək istəyir. Dostlarına bir gün mən mütləq səngərdə addım-addım irəliləyəcəm. Öz doğma Qarabağ torpaqlarında deyərək vətənpərvər bir gənc kimi yetişir. 2014-cü ildə müddətli həqiqi hərbi xidmətə yollanır. Xidmətini insaylı hərbi hissədə baş vurub, təxris olunduqdan sonra Dağıstana işləmək üçün üst tutur. Bir il işlədikdən sonra vətən həsrətli Siyaset öz vətəninə geri dönür. Sonra qardaş Türkiyədə işləməyə üst tutur. İki il işlədikdən sonra hərbi olan sevgisini heç bir işlə əvəz edə bilməyən Siyaset maxey kimi hərbidə işləməyə başlayır. Vətən, ana sözünü hər zaman uca tutan Siyaset Tovuz döyüşlərində fəal iştirak edir. Göstərdiyi fədakarlığa görə kiçik çavuş rütbəsi alır. 44 günlük vətən müharibəsində silaha sarılıb düşmən üzərinə yeriyir. Cəmi bir gün döyüşür. Lakin düşmənə vurduğu ağır zərbələrlə əsr qəhrəman olduğunu sübut etdirir. Suqovşan uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Sentyabrın 28-də üzərinə müqəddəs bayrağımız sərilən cənazəsi doğulub boya başa çatdığı Ağdaş rayonunun Pirəyi kəndində böyük izdihamın iştirakı ilə hərbi və dini ənələrə uyğun olaraq son mənzilə yola salınır. Vətən torpağı onu qəhrəman övladı kimi ağuşuna alır. Ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunur. Qeyd edək ki, qəhrəmanımız nişanlıdır. Bir xanıma könül verib onu xoşbəxt edəcəkdir. Lakin ən böyük sevgisi vətəninə, torpağına, xalqına oldu. Bey otağının soyuq səngərə dəyirlik libasını Azərbaycan əskərinin uniforması ilə əvəz etdi. Öz sevgisini məzara aparsa da bütün bir xalqa Qarabağ sevgisi yaşatdı. Şəhidin xatirəsini əbədiləşdirməsi üçün adına tikilən Ehsan bulağı da əhalinin istifadəsinə verildi. Cənnətində 25 yaşını qeyd edən qəhrəmanımızın məzarı Ağdaş rayon icra hakimiyyətinin məsul şəxsləri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Ağdaş rayon şöbəsinin rəisi Polkovnik Qulu Əsədov, ailə üzvləri, yaxınları, şəhid valideynləri, kənd sakinlərinin iştirakı ilə ziyarət edilib, üzərinə gül dəstəsi qoyuldu, ruhuna dualar oxundu. Daha sonra tədbir şəhidin adına açılan ehsan süfrəsi ilə ata ocağında davam etdirildi. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Silahlı qüvvələrimizin Ali Baş Komandanının rəhbərliyi ilə 4 gün ərzində erməni məfhurlarına düşmənlərimizə qarşı işğaldan azad etmə əməliyyatı həyata keçirildi və torpaqlarımız işğaldan azad oldu. Biz qalib gəldik, biz zəfər qazandık. Ancaq bu qələbəmiz, bu zəfərimiz şəhidlərimizin çiynində gəldi. Əlbəttə, ikisiz olmadı. Azərbaycanın mərd oğulları şəhid oldular. Çox insanlarımız, çox gənclərimiz qazi oldu. Və qələbə şəhidlərimizin, qazilərimizin çiynində bizə gəldi. Biz şəhidlərimizi unutmamalıyıq. Onların adları əbədiləşməlidir daima və gələcək nəsillə çatdırılmalıdır ki, bizim belə igid mərd oğullarımız var. Komissarımız əhatəli danışdı, əziz tədbir iştirakçıları, əziz anamız. Birinci, biz şəhidin doğum gününə yetişmişik. Və o doğum gününə mən bir şəhid anası kimi sənə göz aydınlığı verirəm ki, belə bir doğum dünyaya gəlir. İkinci, xalqımızın uğrunda, vətənimizin uğrunda şəhid olduğu üçün Allahdan rəhmət edirik. Sənə səbir edirik, sənə bizim çox əlaqələrimiz var, hər bir əlaqələrimiz var, bütün qayğılarımla biz məşğuluq, səbir diləyirik, möhkəm anasan sən,
ləyaqətli anasının ləyaqətli olunca etmişsən və bir oğulmasa, komisarımızı görmək etmişsən, qeyd elədiyik, o təhdəsən falan döyülü, biz də o ailə qədər onun məsuliyyətini çəkirik, onun dərdini çəkirik və mən səndən bir vaxtım var ki, nəvru dayanasam, biz dayanasam, damar hamısı səhvələmə, bu gün oğulun adı. Biz Allah taala onu bizə qəbirdə rahat olsun deyirik və qəbirdə olsun. Atasına, anasına başsağlığı diliyorum. Bütün şehit atalarına başsağlığı, analarına başsağlığı diliyorum. Ne tər olan o bütün millet şehit ailesi tarafından baş ayırsa, ben böyle olağın karşısında baş ayırım. Allah sabırlar verir. Yeri cennetli olur. İnşallah cennetli. İnşallah her gün şehitler olur. Allah rahmet eylesin. Allah bu birliği, bu insanlığı bizden almasın. Yine sizi buna davet edelim. Hamımız bir olmalıyız. Yine bu ülke için, bu vatan için yine birce çalışmalıyız ki hiçbir vakit mağlup olmayalım. Ali Başkomandanın rehberliği, onu biz unutmuruz. Onun da şücaeti böyük olur. Hamımız bilirik. Hem onun harici tercihleri de bilirik. Evlatlarımızın şücaetini de bilirik. Allah hamısının bu birliği olup kazandırdığı, bu ile kazandırdığı, bize kazandırdığı bu qələbəni hiçbir vakit unutmasınlar. Kimin əziyyəti varsa da bu açılışında olan bu abidələrdə onlara təşəkkür edirəm. Biz hamımız şəhid atasıyıq. Acımız bir, bizim dərdimiz bir. Ona görə də hamınıza səbir diləyirəm. Allah yerlərini cənnət eləsin. Azadlıq yağışından doğan göy qurşağıdır. Üstündəki ay ulduz gəlir mənim xoşuma. Ay üzüyə bənzəyir, ulduz onun qarşına. Üz rəngli bayraq bizə təsəlli bir dayaqdır. Yolumuzun üstünə işıq saçan mayaqdır. Gəllərinlə alıb şəkrini, ah çəkib ağlama şəhid anası. Dizlərini üstəyib belini, sellər təşi sağlama şəhid anası. Bağırsan gəldiyi çığırı izər, huzur tardığı çəmənə düzər. Yaralı könlünü hey yüzü üzər, dünyanı dağlama şəhid anası. Ruhi ıldırımlarda şimşəklərdədir, Qarabağda əsən küləklərdədir. Həzrətli ümidi kürəklərdədir. Çox matəm saxlama, şəhid anası. Nə deyim, nə yazım, qələmim donur.
İlhamın dünyası, İlhamın dünyası odlanır, yanır. Sənin dözümündən yağlar sınır. Qara şal bağlama şəhid anası. Bu siyasət qardaşım, şəhid qardaşım. Çox gözəl yoldaş, qardaş, çox gözəl sirdaş. Nə deyim, yəni ruhu şad olsun. Heç unudulmaz. Yəni döyüş bölgəsində də demək olar ki, bir yerdə olmuşuq. Talış bölgəsində olmuşuq ikimiz də. Hansı istiqamətlərdə döyüşürdünüz? Suqovşan, Talış, Ağdərə istiqaməti, Tərtərdə. Çox vətənpərvər. Daimə danışardı bizə gəlib. Ki, nə deyim mən sizə, içindən gəlirdi o sevgi. Vətən eşqi içindən gəlirdi. Hər bir şey 27 günü şəhid gəldi. Onu da elə sabah günü oktyabr ayının. Oktyabrın 27 günü şəhid gəldi. Ağdaşın birinci şəhidi. Elə onun demək olar 29 gündə mən getdim. Səfərbərliklə çağırıldım. Getdim elə Talış bölgəsinə. Elə şəhid qardaşım. Bir hərbiçi olaraq sənə nə deyirdi siyasət? Hərçən ki sən bir əskər kimi, o da bir hərbiçi olaraq. Bəli. Nə deyirdi sənə? Hansı yolu göstərdi? Nə etmək lazım idi? O ancaq vətən sevgisiylə danışırdı. Ancaq ki can qoymaq, ki yəni düşmən arxa çevirmək. Bəli. Sentyabr ayının 26-sı günü zəng elədi. Dedi anam. Dedi anam, telefonuma zəng çatmasa narahat olmuyor. İşıqlar keçibdi, zariyyat qamda ölür. Allah'a emanet oldu. Axır sözü bu oldu, siyasətim mənə. Dedim oğul Allah'a sən emanet ol, cinan çöllərdəsən biz evdəyik. Allah'ın emanetində ol. Dedi anam, mən çağırırlar düzülüşdü, sağ olun Allah amanında deyib çıxdı. Axır sözü bu oldu, onunla da çıxdı. Nə qədər sonra zəng elədik, telefonla zəng çatmadı. 27-si gündə. Sonra yox, sonra nişanlısı dedi ki, anam danışmışam, siyasət deyir ki, zariyyat qam ölüb, işıqlar da keçibdi, zəng çatmasa narahat olmuyor. Mamam gülünən sən maraqlan. Arada əlaqə saxla, onları darıxmağa qoyma. Nişanlısı ilə danışırdım elə. Siyasətin təsəllüsünü ondan alıram indi belə. Mən siyasətlə ata-bala yox, biz dost olmuşuq. Həmişə bir yerdə olmuşuq, dost olmuşuq. O hərbi can olubdur, onu mən hərbidən saxlaya bilməmişəm. Ancaq onun həvəsi hərbi olub. Türkiyədə də işləyir, Dağıstanda da işləyir, ancaq onun həvəsi hərbi olur. Ona görə də deyirdi ata, orada ana sözü, a sözü var, ana deməkdir. Torpaqda, ana torpağında deyirdi, ana sözü var, mən istəyərəm ki, torpaq uğrunda gedir. Torpaq uğrunda da getdi, döyüşdü, 2 il idi, mahiş deyirdi. 1 il 8 ay mahiş deyirdi, şəhid oldu. Sentyabrın 26-sı axşam telefon əlaqəmiz olub, ayrı əlaqə olub. Sentyabrın 13-ü bir günü ops qalıb gəlmişdi, onda görüşmüşdü, ayın 26-sı axşamı telefon əlaqəmiz olub. O bir kəlmə də bir şey demir, bizə demək ki, belə bir şey var. Bir də onu deyir ki, işıq yoxdur, telefonuma zəng çatmasa nə rahat olmayın, özüm sizə zəng edəcəm.
Ben sonra onun da siyaset 27'si günü sonra saat 3'den sonra telefonla Zeyt attı. Ama açan olmadı. Gece saat 12'ye Zeyt attı telefonla. 12'den sonra haber geldi ki yaralanıftı. Talış kendinde, su kovşan uğrunda döşende şehit olurdu. Aynısı şehit oldu. 27'si günü, 27'si günü şehit olur. Kasan 27'si günü. Sentyabr ayının 27'si günü. Ben muharebenin ilk gününde. Arkadaşım da ilk şehit dedi ben. Anacan azalla, yüreğini dağla. Göremedin oğlun, beni bağışla. Şehit oldu oğlun, görenmedin toyun. Sil gözün yaşındaki vatan sağ olsun. Gözü yaşlı yarin, kalmayırdı halin. Bu dünyadan köçtü sevgili yarin. Bela olsun bil ki istemezdim ben de, üzülmezdin sen de, beni bağışla. Ben Zeynalova Zübeyde, şehit Turgut Zeynalov'un anasıyam. Bugün bizim siyaset balamızın doğum günüdür. Cennetteki ilk doğum günü mübarek. Biz özümüzə borç bildik, durub bura gəlməyə. Ona görə ki, siyasətlə Turqut çiyin-çiyinə 2 ildir bir yerdə işləyiblər. Yəni, ən ağır günlərdə, ən gözəl günlərdə, pis gündə də hamısında bir yerdə olublar. Və sonda da 27 sentyabrda Turqutla siyasət böyrə-böyrə gediblər. Döyüşə, yəni ilk cəbhəni yaran oğlanlar olublar həmlə qrupunda. Həmlənin Talış bölgəsindən başlayıbdır. Deməli, orada bunlar öndə gediblər. Öndə gediblər, bunlar bir dənə cəbhəni yarıblar, bir postu alıblar və orada da bunlar yaralanıblar. Erməni bilirmiş ki, də hansı istiqamətə atmaq lazımdır. Yəni, onlar onu bilirmiş. Ona görə də atıb orada bunlar böyür-böyürə. Əvvəl yaralı olublar, bunlar 4 saat. Yaralı qalıblar. Yəni, bunun döyüş yoldaşları deyir ki, indi onlar qazidir hal-hazırda. Qospitalda yatırlar. Ona görə onlar bugün burada yəqin ki, iştirak eləyə bilmirlər. Onlar deyir ki, biz çağırırdıq. Yəni, bunlar çox ağır yaralı olublar, amma onlar yüngül yaralı oldu ona görə. Yəni, onlar şükür Allaha ki, bugün yaşayırlar o qazilərimiz. Onlar deyir, biz çağırırdıq. Turqut, siyasət deyir, bizə hay verirdilər. Amma deyir, 2 saat keçdi, deyir, gördüm, siyasəti də çağırdım, Turqutu da gördüm, səs kəsilibdi. Və onlar 27 sentyabrda şəhidlik zirvəsinə ucalıblar. Adı dillərdə dastan olan Xudayar Yusifzadə. Bir kəlmə gözəl oxuduğu cümlə ilə bütün Azərbaycanı hiddətə gətirən bir qəhrəman oğlun anası. İradə xanım da buradadır. Bugün o da siyasətin ziyarətinə gəlib, şəhadətdəki ilk doğum gününü bax, valideynlər, şəhid anaları ilə qeyd etməyə gəlib. Rədə xanım, hərçən ki, danışmaq sizin üçün ağırdır, amma bir o qədər də qürur vericidir. Buyurun, zəhmət olmasın. Bizim üçün nə qədər ağır olsa da bugün danışmaq, yəni balamızın şəhadəti mübarək olsun. Buna ayrı bir kəlmə demək mümkün deyil. Mən bütün burada olan şəhid anaların hamısına demək istəyirəm ki, başlarını dik tutsunlar. Bunlar qalibiyyət əskərlərdir. Zəfər mələkləridir. Yəni, bunun üçün dik baxmaq lazımdır. Yəni, buradan biz paylaşım eləyəndə ermənilər, düşmənlər, mənfur düşmənlərimiz bizi görür. Biz bugünlərim Bərdə şəhidlərinin anaları ilə bir yerdə, Bərdənin ilk şəhidi Zübeydə bacı, Səidə bacı, Arzu bacı ilə bir yerdə. Arzu bacı da evin bir övladıdır, Elməddin, Səidə bacının oğlu Ərəstun. Onlarla bir yerdə bu məclisdə iştirak edirik ki, ana bilsin ki, biz ananın yanındayıq. Fərqi yoxdur, Ağdamda olaq, Bərdədə olaq, Gəncədə olaq, harda olsun, şəhid analarının hamısının bir ünvanı var, şəhid anası.
Mən demək istəyirəm ki, sən demə ki, evin bir evladı, bir madarı, bizim bir madarımız var. Heç onun nə bacısı var, nə qardaşı var, amma o ana dik ayaq üstü durub bu dəqiqə yanımızdadır, sənin yanındadır. Ona o bilir ki, bütün Azərbaycan xalqının evladları onun evladlarıdır, sən də elə. Siyasət bizdə bir amal var, bir ölüb mindirlərik. Siyasət heç vaxt ölmək haqqında demir. Şəhid ölmür. Şəhid Allah qatında diridir. Allah balamız Ağdaşın birinci şəhididir. Turqutumuz kimi. Bərdənin birinci şəhidi. Turqut, Ağdaşın birinci şəhidi. Siyasət, başqa şəhidlərimiz, ilk günü şəhid olan oğlanlarımız demək olar ki, ilk cığır açan bunlardır. Sinəsini düşmənin bütün silahlarına qarşı açan bu oğullardır. Allah balamızın yerini cənnət eləsin, cənnətdəki ilk ad günü mübarək olsun. Ana, sənə böyük səbir, dözüm arzulayıram. Bizim Arzu xanım kimi, Turqutun anası kimi, Ərəstunun anası kimi, Xudayarın anası kimi, 3000 şəhidin anasını hamısını arzu edirəm ki, onlar düşmənin gözünə dik baxsınlar. Azərbaycan xalqı bizimləndir, var olsun dövlətimiz, millətimiz, Ali Baş Komandanımız. Yəni biz bir ölüb mindirlərik. Allah siyasət balamıza dönə-dönə rəhmət eləsin. Cənnətdəki ilk doğum günüm mübarək balam. Amin.